Azad, sənə dedim də mən bir dənə də ev tapacağam da, yaş mebellə. Bir dənə çəkək buranı. Bax görürsün mətbəxi bütün mebeli ilə 3 otaqlı, özü qəşəng qiymətə. Sən qardaşım, oranı çəkək, kamerası zadı, hər bir şey var da yəni. Dekorasiya, bütün mebellər qalır, bir də elektronika çıxır. Bax nə istəyirsiniz əziz izləyicilərimiz? Bütün mebellə paket kupçalı, 3 otaqlı, 2,5 sotun içində kamera sistemi zadı, hər bir şey var. Bax görürsünüz, hamısı görsənir. Gedək bir də o birisi otaqlarla tanış edək. Videonu çevirim, indidən bəyənin videonu. Nə rəyləriniz varsa, qiyməti videonun sonunda deyəcəm. Rəy bölməsində də rəylərinizi yaza bilərsiniz. Evimizin dəhlizidir. Gedək bir dənə qonaq otağını göstərim. Bütün mebellərlə, bir dənə sadəcə elektronikası çıxıb. Bir dənə qonaq otağına baxın. Bəh, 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 bəh. Gördüyünüz demək olar burada hər bir mebel qalır. Necədir əziz izləyicilərimiz? Necə ev tapmışam mən? Sizin üçün ancaq eksklüziv variantlar çıxardıram. Tələsin bu evlə almağa. O birisi var ya, bir dənə mebelli ya çəkmişdim. Onu çəkdim, hələ bir gün içində satdım. Bunu da satacağam bir günə. Tələsin bu ev almağa. Bax, burada gördüyünüz bütün mebel qalır. Paket kupçalı. Maşdağada 290 nömrəli məktəbin arxasında. Qapısı necə asfalt bura? Hamam otağıdır. Hamam otağının bütün aksesuarları da var. Döşəməsi də istipoldur. Burada evimizin 3-cü otağıdır. Mebellərdir. Sənədimiz də evi və torpağı kupçadır. Həyətimizi də çəkib göstərəcəm sizə. Çıxaq həyətə, bütün həyətindən də sizi tanış edim, getdik. Azad, bir dənə şam ağaclarına bax həyətində. Bunu heç yeni ildə bunu özünü bəzəqnəz. Burada yolka ağacı zad qurmağa ehtiyac yoxdur. Bu da evimizin ümumi görünüşüdür. 3 otaqlı, yerdən 9 daş kürsülü, evin zirzəmisinə keçidi, kəmərlə bünövrə necə lazımdır, inşa olunan evdir. Marşrut 197 nömrəli marşrut düz qapısının ağzından keçir. Məktəbə də ki 5 dəqiqəlik piyada məsafədir. Bravo marketi yaxındır. Evin sol tərəfindən də arxasına keçildi. Bir də oranı çəkək. Sol tərəfindən arxasına keçildi. Orada da ki evimizin kombisi zadı o şeylər quraşdırılıb. Evimiz giriyaşı evdir. Bir dənə televizor zad alacaqsan bu evə. Bir də ki paltarları al, götür gəl köç evə də. Nə istəyirsən? Paket kupça qiymət də ki 85 min manat. Bu evi almağa tələsin, yoxsa satılacaq. Bu günə bu qədər. Çox sağ olun, minnətdarım.